sen. Ürəyində saxlama arzularını. Yox desən də mənəsən, çox desən də sevirsən. Bilirəm gizlədirsən duyğularını. Çıxıb gedirəm uzaqlara. Sevgimiz bir efsanedir. Bu dünyada mesafeler sebep olabilir. Sen de uzak olsan da olmana yakın. Başka mənmana dərd ola bilər. Neylərəm bu həyatı mən sənsiz axı. Yox söyləməm mənəsən, çox söyləməm mənəsən. Ürəyində saxlama arzularını. Yox desən də mənəsən, çox desən də sevirsən. Bilirəm gizlədirsən duyğularını. Çıxıb gedirəm uzaqlar. Sevgimiz bir efsanedir. Sevgimiz bir efsanedir. Salamu aleyküm. Sabahınız xeyir olsun. 8 Mart günü qadınlar üçün məncə bundan gözəl bir səhər ola bilməzdi. Çünki özü deyir sevgimiz əfsanədir, amma məncə günümüzün də əfsanəsi Zamiq Hüseynov. Təşəkkürlər. Xoş gəldin, səfalar gətirdin. Xoş gördüm. Nəhayət ki. İlk dəfə. Nəhayət ilk dəfədir ki, çox yaxın sevdiyim dostumun verilişində iştirak edirəm və çox şadam ki, bugün buradayam, özəl bir gündə buradayam. Bəli. Və istərdim ki, bugün bütün sevdiyim musiqiləri əziz və dəyərli xanımlara həsr edək. Yəni, konsept. Bugün bütün sevgi musiqiləri hamısı xanımlara həsr olunur. Çünki əvvəla onu qeyd edim ki, bütün Zamiq deyəndə artıq sevgi musiqiləri yada düşür. Zamiq deyəndə doğrudan da sevgiyə aid musiqilər, hisslər yada düşür. Ona görə bugün burada olduğum üçün çox şadam. Sizin vasitənizlə bütün xanımlara, bütün sevgi musiqilərini bütün bəylərin adından həsr edirəm. Ay, nə gözəl. Zəhaş da buradadır. Dəyərli musiqilər. Amma yarısı buradadır. Yarısı buradadır, bəli. Mövcəsi bənd olaraq. Canım, onu biz bilirik. Hətta əmin ol ki, izləyicilər də bilir ki, Zəhaş ailəsi necə böyük və peşəkarlardan ibarətdir. Mən Leyla ilə Esyamı da salamlayıram. Sizin də bayramınız mübarək olsun. Samir Şirinovun rəhbərliyi etdi, bəli. Xoş gəldiniz bir daha. Ali müəllim barabanda bizim. Sonra gənc dostlarımız, istedadlı Mətləb, Rəhman, Azik, Rəsul. Rəhbərləri kimi ansamblin heyəti də çox yaraşıqlıdır. Məncə də yəni, valla hər dəfə biz efirlərimizdə, düzdür efirimizdə çox nadir hallarda olsam da, yəni canlı efirimizdən söhbət gedir. Amma maqazin verilişində demək olar ki, hər həftə bir Zamiq xəbəri var. Səhərlər biz o qədər Zamiqin çıxışlarını təqdim edirik. İndi deyəcəm ki, maqazin verilişini sən aparırsan, deyəcəksin ki, nə oldu, baxmadın, doğrudan da baxmamışam. Hərdən tək eləyəndə baxıram, amma elə bilirəm ki, verilişindən də, amma bilmirəm maqazindən. Bax, ilk dəfə
Zamiq bir fikir irəli sürdü. Hətta bu yaxınlarda o fikir irəli sürdü. Amma onu deməmişdən qabaq, biz artıq öz verilişimizdə o cümləni işlətmişdik ki, konsert abu havasını toy səhnəsinə daşıyan ifaçı demişdik biz sənin üçün. Bəli. Kim o? Mənim ürəyim doludu. Sən ürəyin doludu. Ürəyim doludu. Nə qədər ki fürsətdir, mən də istəyirəm ki, biraz danışım. Çünki bilirsən ki, biz əvvəla deyim ki, Zümrüdlə çox yaxın dostluq, ona görə sən deyə müraciət edirəm. Əlbəttə ki. Hə, onu deyim ki, əvvəla efirlərə az çıxdığımdan, efir vasitəsilə danışanda da belə sözün düzü baxmıram və imkan olmur ki, fikirlərimi də söyləyim. Bəzi fikirlər var ki, bugünləri bir-iki fikirləri söyləmək istəyərdim. Amma doğrudan da sizin dedikləriniz realdır. Sizin dedikləriniz realdır. Mən bəlkə 4 il bundan qabaq olsaydı, 3 il qabaq olsaydı, mən bunu deməzdim ki. Bəli. Həmişə mən təvəzzükarlıqdan kənar olmuşum. Yəni, heç vaxt deməmişəm, mən elədim. Amma artıq yaşımın elə bir vaxtıdır ki, bugün də deməsəm, yəni, haçan deyəcəm? Artıq mən uşaq deyiləm, artıq mənim 20 yaşım yoxdur. Artıq mən bu sənətdə demirəm ki, mən öz sözümü dedim. Yox, bizdən böyük sənətkarlar var. Bizdən böyük sənətkarlar var, hansı ki biz bugün də onlardan öyrənirik. İstər səhnə mədəniyyətini, istər danışığımızı, istər musiqidə öyrənirik. Onların yanında yaxşı çıxmaz mən durub nəsə danışım. Amma biz nəsilə baxanda, bizim pakaliniyə baxanda, gənclərə baxanda doğrudan da sizin dedikləriniz realdır. Bugün biz bir çox, nəinki tək mən deyəcək, ansambul olaraq bir çox yeniliklər etdik və onları hiss eləmədən onlara qapı açmışıq, yaxşı mənada. Bunu əslində durub yaxşı danışmaqdan, gözəl danışmaqdan ki, bizə artıq toy müğənnisi kimi yox, səhnə müğənnisi kimi baxırlar. Bizə konsert müğənnisi kimi baxırlar. Artıq toy əvvəl necə, əşi toydur da, biz o toya toy demirik. Ay, toydur da, yola verək geçsin, yox. Biz artıq o toyu elədik bir necə şov, konsert. O toya gələnlər deyəcəklər ki, bugün Zamiqin, Rayanın, Aygün Kazımovanın, Xan Babayevanın konsertində getdik, baxdıq. Toyda elə oxudular, səhnə elə gözəl idi. Və bugün səhnələrimiz də gözəldi axı. Və bu əslində, o səhnədə olan ünduz üçün də böyük bir motivasiyadır. Biz bunu ediriksə, və bu gənclər artıq çoxusu da bilir, sən yaxşı bilirsən bunları, çoxusu bunu eləyirlərsə. Bu neyi pisdir ki, niyə pisdir ki, biz bunları əksinə gözəlini etmişik axı, yaxşısını etmişik. Heç vaxtı Zamiq çıxıb demədi ki, niyə bunu edirsiniz? Yəni, niyə təkrarçılıq edirsiniz, əksinə? Əksinə, laf yaxşı eləyirlər, daha da üstünə qoyub məndən də yaxşısını eləsinlər. Bu, məni sevindirər ki, bizdə də rəqabət hissləri oyanlar da, nəhayət ki, nəhayət ki, nəhayət ki, qoyub bizdə oyansın ki, bizdə nələrəsə rəqabətlə başlayaq. Sizin nəslin nümayəndələrində, yəni sizin elə deyirəm ki, yəni bizim, bizim nəslin nümayəndələrində məncə artıq o rəqabət yoxdur. Çünki hər öz yerini tutub dayanıb. Səhər efiri misal üçün musiqili olmalıdır. İnsanlar hüzurlu oyanmalıdır, günə başlamalıdır. Mən niyə burada oturum deyim Zamiq, xəbərim var, filan şey, filan filan. Və o keyfiyyətcə də yaxşı deyil. Zümrüt, mən bu sözü bəlkə bir 20 ildir deyirəm ki, bizə efirdən baxanlar, onsuz da işdən gəlirlər yorğun. Hər əlin evində bir problemi var. Yaxşı da var, pis də var, onsuz da problemsiz ailə yoxdur. Yəni, bunun desək, nə qədər olmasa da danışıq. Qayğısız ailə də yoxdur. Var. Bugün bizə bu şans yaranıb ki, biz onların evlərinə sevgi ötürək. Bəli. Düzdür mü? Əlbəttə. Biz bu sevgini ötürməliyik, biz bunu etməliyik, bu gülüşləri ötürməliyik, bu gözəl danışıqları, yaxşı musiqini ötürməliyik onlara. Hə, biz də çıxaq burada negativ, bunları onların evlərinə daha da, necə deyərlər, söz söhbət salaq, daha da onlar pozitiv yox, belə negativ enerji ilə evdən çıxsınlar. Biz niyə seçildik onda? Niyə Zamiq oldu? Niyə Zümrüd oldu? Bizim borcumuzdur ki, musiqi ilə, sevgi ilə, efir etikası ilə onlara bizə baxın deyək. Övladları rahatlığına bizə baxsınlar, nəsə öyrənsinlər. Uşaqlardan söhbət gedir və nəyəsə biz onlara pozitiv ötürək ki, o ani o danışıq momentində var oluqsun Zamiq, onların üzündə sevgi yaransın.
Sami Kubarov. Keçik o bir otağa desin ki ben peşman oldum öz hanımıma veya öz hayat yoldaşıma. Sevdiğim uşaqlarıma neyse bir artık söz dedim. Biz bunu ötürməliyik, biz bunu eləməliyik. Adam sevgi doludur da, sevgi doludur. Mən o mövzunu bilirsiniz harada bağlamağı istəyirəm o konsert abuhavalı toylar mövzusunda. Misal üçün mən və mənim həmkarlarım da bunu təsdiqləyərlər ki, elə toylar var ki, o toyun səhnəsinə çıxanda biz bilirik ki, bu toydur. Və o toyu toy kimi idarə edir insan. Bir də var ki, misal üçün mən bilirəm ki, o toyu Zamiq idarə edir və o toy, toy kəlməsini qoyuram bir kənara. Ay, mən gedirəm Zamiqin konsertinə baxmağa. Yəni, o abu hava ilə də səhnəyə çıxan aparıcıda da o hiss olunur. Və artıq onda sən bilirsən ki, fərq nədir və mövzu nədən gedir. Ona görə mən səni çox gözəl anlayıram bu barədə ki, o abu havanı gətirdim. Heç olmasa mən olmayanda da o gənc demeyim də, o cavan dostlarımıza bu sözləri deyirlər yoxsa yox. Hərdən aparıcılar... Onlar danışanda demeyende belə mənim xətirimə dəyir. Demeyende çünki onlar yaxşı bilirlər axı. Yox, deyirlər. Heç olmasa, heç olmasa. Onlar, onların deyirlər. Ola bilər ki... dillərinə gəlsin, yani, hoş bir söz. Dillərinə gəlsin, çünki onlar yaxşı bilirlər axı. Sən yaxşı bilirsən axı, mənim dostum aparıcılar yaxşı bilir axı. Durub deyə bilərlər, misal üçün ki, Zamiqin geyim tərzi xoşuma gəlmir. Əla. Toy aparmaq, misal üçün və ya neysə, xoşuma gəlmir, əla, amma durub onları deyəndə heç olmasa bu yeniliklər barədə danışandı, gərək o aparıcılar da qayıdıb desin ki, yox, mən sizinlə razı deyiləm. Canım mənim, belədir, elədir. 3-4 aparıcı var, bütün aparıcılar da hamısı köhnələrdir. Ona görə, inan mənə ki, gözəl bilirik, əla bilirik, səhər-səhər xanımların gözü yaraşıq görsün. Eşkimiz, senin ətrinlə qidalanır.
geçti aşkımız. Senin hatrinle gıdalanır bizim evimiz. Neçə gündür, neçə gündür. Bu işdə də bilirlər. Ya bir səhər efri olaraq yuxlu-yuxlu gəlirəm. Dilimdə bir dənə mahnı var. O mahnını dəyişə bilmirəm heç nə ilə. Hansıdır? İcazə ver bir baxım. Oğlum sənə. Onu da oxuyarıq. Niyə də niyə yəni? İndi xahiş edirəm bugün dəyişin onu. Mənim fikirlərim dəyişsin Zamiq bəy. Sizin icazənizlə, icazənizlə bugün bizim bayramını təbrik edəcəyimiz analarımız var, bayramını təbrik edəcəyimiz həyatımızdakı xanımlar var, bacılarımız var, xalalarımız var, bibilərimiz var. Zəhaşın da iki xanımı var burada. İki xanımlarımız var burada ki, onların da bugün bayramıdır. Olar mı mən sizin adınızdan təbrik edim? Esyanı da, Leylanı da. Çox sağ olun, çox sağ olun. 8 Martınız mübarək olsun. Ya mən sizi unuda bilməzdim. Mənim gözəllərim. Çox gözəl qızlar götürdüm. Bizim hədiyələr, ansamblin hədiyələri axşam onlara tədbirdə olacaq bugün 8 Mart gün. Aha. Ona görə siz bizi qabaqladınız. Bəli, səhər mən, axşam sən. Baxın, ayrılanlar, sevgilisinə mesaj göndərmək istəyənlər, qarşısındakı xanımın gözəlliyindən danışmaq istəyənlər. Yəni, məncə, repertuarda elə bir mahnı yoxdur ki, Zamiq, onları vurgulamasın. Sən necə də gözəl, sən üstündən görür, neçə il keçib. Neçə il keçib? 16 il. 16 il. Və 16 ildir ailə quran gənclər belə və bütün bəylər belə qızlara o mesajı göndərirlər. Bizim də reklamda danışıq, gəl nəyləşin, burada danışaq. Həyatının hansı mərhələsində hiss edirsən özünü? Həyatımı... Bax, mərhələ gəlirik. Ən elə bir ki, ən necə deyərlər? Yetkinli yox, belə yəni oturuşmuş, yəni belə... Elə bilirəm ki, yox, demirəm, yəni mən artıq mən kiməsə elə bir yerdəyəm ki, ona məsləhət verim bunu. Amma özümə görə, yəni keçmişə baxanda və elə bir yerdə oturmuşam ki, həm çox rahat yerdir, həm də ki, artıq daha aydın fikirləşə bilirəm, daha rahat fikirləşirəm. 5 il bundan qabaq ki, fərqli zamiqdir, yəni bugün... Hara çox sevgi vermək lazımdır, nəyi daha çox etmək lazımdır, necə danışmaq lazımdır, necə oturmaq. İndi daha yaxşı onları hiss edirəm. Yəni, daha insanların musiqiyə hansı tərəfdən zamiqi sevə bilərlər, onları daha yaxşı hiss edirəm. Yəni, elə bilirəm ki, düzdür, mən bunu hər il deyirəm ki, elə bilirəm ki, indi ən yaxşı vaxtdayım, bu dəqiqə ən yaxşı vaxtdayım. O necə gözəl bir hissdir əslində, çox gözəl bir hissdir. Ən yaxşı vaxtdayım. Hə, və hər səhərdə oyananda əslində bugün ən yaxşı gündür deyə biliriksə biz, inan mənə ki, hələ çox gedəcəyimiz yollar var. Bunu həm elə bir neçə gün bundan qaba öz qardaşıma demişəm ki, yuxudan oyananda... Deyirəm, ona başa, o da biraz sinirli uşaqdır, əsəbi uşaqdır. Deyirəm, yuxudan oyanında bir dəfə proba elə, evdən çıxanda deyirəm ki, bugün hər şey əyal olacaq. Bugün ancaq mən yaxşı, xətirmə deyən olsa da, ancaq deyəcəm ki, əyal, boş verəcəm hər şeyi. Dedim, bir dəfə 10 gün elə proba elə, görünəcək, insan rahat olur. Heç nəyə fikir vermə. Düzdür, təbii ki, işdə axsaqlıq olanda bəzi momentlər görürsən ki, biz çünki...
burada dostlarım da bilir, uşaqlar da bilir. Mən məni bu sənət gətirib bu zirvəyə çıxardıbsa, burada bu sənətdə mənim səhv eləməyə ixtiyarım yoxdur. Hələ bundan sonra heç yoxdur. Və mən çalışmalıyam ki, bunu ən yüksək səviyyədə eləyim. Və bunu mənimlə bərabər axsayanlar olanda təbii ki, mənim qəlbimə deyil. Olur da iş vaxtı biz bir-birimizə nə isə deyə bilərik, eləyə bilərik. Amma çalışdığım qədər evdən çıxanda hər gün deyirəm ki, bugün hər şey çox gözəldir. Ay, bugün hər şey doğrudan da gözəldir. Çünki bugün qadınların günüdür, bugün bizim günümüzdür və ürəyimizi açan siması ilə və mahnıları ilə da Zamiq var yanımızda. Reklamlardan sonra qayıdırıq. Kövrək quş kimi uçdu, xəyalar qanadında uçdu, sevginin bu anında uçdu. Ayrılıqdan eyimə əlini uzatdı. Dodaqlarım sənin öpüşünə həsrət, öpüşünə ovut məni. Sirli gecələrin pıçıltısı bizə əndam olsun bu an. Nə söyləyim sevən ürəyimə, sevmədəyim. Gözəlim bağışla, yenə göy düzünü buludlar alıb eşkin
istəyirsən. Bağışla gözəlim, bağışla. Mən səni sevirəm, bu sözü sənə çoxdan demək istəyirəm. Mən səni sevirəm, sən sevirəm, hər dəfə bunu söyləyirəm. Mən səni sevirəm, bu sözü sənə çoxdan demək istəyirəm. Mən səni sevirəm, sən sevirəm, hər dəfə bunu söyləyirəm. Məcnunlar öpər kəlmələrindən, leylilər rəyim bağlayar. Bir nəğmə qoşaram nalələrindən, yer göy səsimə ağlayar. Məcnunlar öpər kəlmələrindən, leylilər rəyim dağlayar. Ay, mən səni sevirəm, bu sözü sənə çoxdan demək istəyirəm. Mən səni sevirəm, səni sevirəm, hər dəfə bunu söyləyirəm. Mən səni sevirəm, bu sözü sənə çoxdan demək istəyirəm. Mən səni sevirəm, səni sevirəm, hər dəfə bunu söyləyirəm. Mən səni sevirəm, səni sevirəm, ay, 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 ay. Mən səni sevirəm, səni sevirəm, la, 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 la. Mən səni sevirəm, bu sözü sənə çoxdan demək istəyirəm. Mən səni sevirəm, sen sevirəm, hər dəfə bunu söyləyirəm. Biz de seni seviriz. Teşekkürler. Severik. Yani görürsen Zamit'i sevmeyen hanım var kızlar sizce? Yok. Kıskanmışsınız. Ay çok yaraşık, çok yaraşıklıdı. Ha. Ha. O zaman yaxşı okumağı da var. Ha. Siz onu birden toyda sahnede performansını görürsünüz yani. Valla o ahırlara yakın bizim bir merhaba, bizim bir gedişatımız var. Özüne məxsus baxışları var. Özüne məxsus. Hele bir de şlapanı takandan sonraki halı tamam değişir. Havaya girir. O güzel bir hususiyyat. Ümumiyyətlə xoşuma gəlir ki, həmişe deyirəm ki, səhnədəki dostlara deyirəm, uşaqlara deyirəm. Səhnədə özünüzü ulduz kimi hesab edin. Səhnədə özünüzü star kimi hesab edin. Və səhnəyə çıxmışsanız olsun. Və yəni, baxmayaraq ki, gitaristsən, saksafon çalırsan, basist. Hər baxımdan sən səhnədəsənsə, səhnə adamları pozitiv olmalıdır. Öz çalğısından ləzzət almalıdır, əks eləməlidir, oynamalıdır. Dəfələrlə deyirəm, görürsün ki, bir də uşaqlar görürsün ki, bəziləri utanır. Deyirəm ki, niyə utanırsan? Bax, inan ki, biz rəqs eləyəndə, oynayanda, əylənəndə deyirəm, qırağdan heç kim gəlib bizə deməyəcək. Ama ne inirsiniz siz? Bu nədir? Nə rəqs edir? Heç kim deməyəcək. Əksinə deyəcəklər ki, super, əla uşaqlar. Pozitiv oyunu. Ax, nəhayət ki, son illərdə gəlib ora çıxıb. Ki, uşaqlar səhnədə oynayırlar, rəqs edirlər və deyirəm ki, əylənin, kef eləyin. Yəni, səhnə onun üçündür, məncə deyən. Yəni, səhnə performans göstərmək üçündür, səhnə ulduzlar üçündür. Maşallah ilə bütün ZH ailəsinin hər üzvü ulduz kimi görünür. Leyla özü üçün ulduzdur, Əysə özü üçün ulduzdur. Yəni, Samir Şirinovdan qətiyyən danışmıram, o onsuz da ulduzdur, uşaqlıqdan ulduzdur. O cavan oğlanın adı. Rəsul ulduzların ulduzudur. Aynan ulduzun qarışığıdır. Nə gözəl, nə gözəl. Beləcə sizə təqdim etmiş olduq. Çünki mən həmişə düşünürəm ki, musiqiçilər çox önəmlidir. Musiqiçilər müğənni üçün çox önəmlidir. Yaxşı musiqiçilər müğənni üçün ən böyük avantajdır. Yəni, və təbii ki, bir də münasibət də gözəl olmalıdır. Baxın, bəy ifaçıları daha çox xanımlar sevir, heyranları xanımlar olur. Nə bilim, xanım ifaçıların heyranları bəylər olur. Zamiq o barədə çox seçilir. Çünki
cavan oğlanlar da Zamiqin mahnılarını dinləyir, gənc qızlar da dinləyir, yəni orta yaşlı təbəqə də dinləyir, yaşlı nəsil də dinləyir. Çünki indi gördük də keçiddə bir musiqi yolu istədik, bir öz yadıma da salaq ki, gör nə işlər görürsən. Ki, sən də hətta dedin ki, gör nələrdən keçmişsən. Bəli. Hə. Niyə sənə hamı sevir? Baxanda təbii ki, həmişə mən deyirəm ki, özümə qulağı asanda və öz keçmişimə baxanda tənqidi nöqtəyi nəzərdən baxıram, qulağı asıram. Niyə? Çünki deyirəm ki, kəş ki, bunu belə giyinməzdim, kəş ki, bunu belə oxumazdım. Heç vaxt özümə də rahat baxa bilirəm. Hətta bugün kefirimizə belə gedib təkrarına baxsam, baxa bilmərəm. Deyərəm ki, kəş ki, belə eləyərdim ki, hər gün özümlə davada mübarizə aparırım ki, burada belə oxuyardım bunu, burada belə eləyərdim və belə bir insanım. Amma əvvəllər o utancaqlıq deyirsən ha, o əvvəlki Zamiqdə var idi o. Var idi, hə. Məsələn, hələ lap köhnə o gənciydi də, uşaq idi də. Hə, yəni bax, o çəkingənlik var idi. Amma öz güvən də var. Çox ümumiyyətlə, psixologlar analiz etsələr, psixoloji olaraq çox qəribə bir insansan. Çünki əhval ruhiyyəni tutmaq da çətindir. Misal üçün, düzü biz həmişə gülərək bir-birimizə yaxınlaşırıq. Amma Zamiq bilmirsən, nə vaxt sənə qarşı gülümsəyə bilər, nə vaxt sakit dayana bilər. İş vaxtında, iş rejimində Zamiqi tanımırsan. Onda özüm üçün ki, ağlım ancaq fikrim işdə olur ki, özümüzdə olur ki, Neyə daha yaxısını eləyə, neyə daha, mən bunu burada eləməliyəm, uşaqla belə eləməliyəm. Ola bilər ki, işdə misal üçün bir-birimizə qarşı görsən, vaxt aşırıda biraz diqqətsiz ola bilər, mən tez çıxdım filan ola bilər. Amma o iş vaxtı işdə qalır da, yəni artıq o iş rejimi bizdə elədi. Amma belə ki, mən sevmədiyim adamları hiss elətdirirəm ki, mən səni sevmirəm, onu hiss elətdirirəm. Və hətta dəfələrlə demişəm ki, mən o insanları başa düşmürəm və sevmirəm ki, eyni münasibət göstərir hamıya. Mən necə zümrüdlə tutaq ki, digər sevmədiyim bir insana eyni münasibət göstərim. Səni də görəndə deyim, ay can, onu da görəndə eyni gülümsəmə. Ən yaralı yerimizdə hər bizdə. Onda artıq olur ki, sən özün düz insan deyilsən. Mən elə istəyirəm, mən elə bilirəm. Gəldik geyim keçim məsələsinə. Bugünkü gündə, misal üçün, mənim müşahidələrim göstərir ki, maşallah, geyim barəsində məncə çox irəliləmişik. Misal üçün, bir dövr oldu ki, səhnəyə çıxan ifaçılarımız çox abartılı geyinirdilər. Bu, həm bəylərə aiddir, həm xanımlara. Amma bugün nə qədər sadəlik dəvdədir. Amma səhnə stili deyilən bir şey var ki, hərdən parıltılı pəncəklər də geyinə bilirsiniz, başqa tərzdə ayaqqabılar da geyinə bilirsiniz və çox eşidirəm, misal üçün deyirlər ki, o geyim heç zamiqlik deyil, amma adam səhnədədir, o pəncəklə par-par yanır. Gələn dəfə onu deyən adamı görürəm, o pəncəklə eynisindən geyinib. Yəni, o çox qəribə bir avu havadır. Yəni, geyim tərzində də deyəcələr ki, yenə efir başlayandan Zamiq ancaq tərifləyir. Hətta ifaçılardan da belə olub ki, deyiblər ki, buna geyimdir. Gələn dəfə baxmışam ki, eyni geyimdir gəlirlər. Yəni? Hə, olub, elə olur. Bu artıq, bəlkə də o onu deyəndə sənin fikrini yoxlayır ki, görün, mən geyinsəm, mənə necə baxarsın? O bəlkə o bir politikadır. O ortada, ortamda deyir. Ortamda, bir ortamda o sözü atır və oradan bir nəticə, əslində özü istəyir geyinmək, amma ortamda atır ki, o artıq öz üçün yaşamır axı, o artıq yaşayır onun bunun üçün ki, görün mən gedəndə, mən bunu eləyəndə mənim üçün nə deyərlər. Onu düşünən adam heç vaxt, yəni tam uğur qazanmaz, gərək insanın bütün fikri olsun, özü olsun. O ortama fikri atır ki, görüm, oradakı ortamda bu barədə, Zamiq barədə və digər barədə nə danışırlar. Baxır ki, çox sayılı insanlar deyəndə ki, niyə superdir, mənim çox xoşuma gəldi, əladır. Və artıq onun, iki gündən sonra onun bütöv yeymir, onun ayaqqabısını yeyir. Və üstündən bir ay keçir, o pəncəyi yeyinir və baxır ki, normal qəbul elədilər, əladır. Və burada da qeyri-adi bir şey yoxdur ki, biz heç vaxt... Necə deyərlər, aşırı nəyəsə giymədik, mən heç bilmirəm səhnədə, aşırı nəyəsə giymədim, açıq. Açıq doldu, filan doldu, amma özümə yaraşanı giyindim də, həmişə özümə yaraşanı giyindim. Həmişə mən demişəm ki, dəb mənim özümə yaraşandı.
mənim üçün də mənə yaraşandı. Çünki bir dövr Zamiq adı gələndə ən zövqlü geyinən ifaçı deyirdilər. Amma sonradan yavaş-yavaş o mövzu unuduldu, keçdi. Yaxşı mahnılar oxuyan ifaçı Zamiq Hüseynov. Yəni ki, bizdə var da, biz nə iləsə sevib, nə iləsə işarələməliyik o ifaçını ki, məsələn, səhnədə yaxşı performans göstərənlərimiz də var, səsi olmayıb səhnəsi gözəl olanlar da var. Və yaxud da əksinə yəni, səsi möhtəşəm olub, amma səhnədə onu öz duruşuyla, utancaqlığıyla öldürənlər də var. Çox var. Çox var, hə. Amma Zamiq qeymi ilə, yəni mən o vaxt hələ bu qədər belə səmimi münasibətimiz yox idi, amma Zamiqin qeymlərini izləyirdim, baxırdım. Hətta o vaxt üçün yaxşı idi. Qadın olsam da onun bəzi pəncərələri var ki, onlardan özümə tikdirmişdim. Oversize. O vaxt üçün yaxşı idi, o vaxt üçün yaxşı idi, amma bugün üçün yox. Bugün üçün artıq da artıq oğlan qeybi tamam fərqlidir. O vaxt üçün var idi, görürsən ki, rəngarəngli geyinirdim. Mən bugün ona baxanda deyirəm ki, vay, vay, mən bu nədir geymişəm? Amma dostlar Elnur Gil və filan hamı dedi ki, Zamiq elə demək, o vaxtı da o dəbi idi. Yəni, o vaxt sən onu geyinəndə deyirdilər ki, ay, da necə gözəldi, əladır. Və baxıram ki, doğrudan da elədi, amma bugün yenə də onlara mən baxa bilmirəm. Deyirəm ki, kaş ki, belə olmazdı. Kaş ki, saçımı belə daramazdım, kaş ki, bunu geyinməzdim, kaş ki, bunu bununla geyinərdim. Yenə də də özüm üçün dava edirəm, öz beynimdə. Bürcü nədir? Qız bürcü. Qız bürcü, hə. Əkizlər o qədər oxşuyur ki. Əkizlər o dava edir öz-özünlə, hə? Əkizlər hər səhər fikirdə olub, gün ortadan sonra fikrini dəyişirlər. Elnur, Röya, əkizlərdir də yollar. Əkizlərdir, bəli, bəli. Bugün də mənim evimə sevdiyim bir ifaçı gəlib. Və hətta çox sevirəm o cümləni, onun üçün həmişə işlədirəm. Xalqın sevimlisi olmaq da başqadır, xalqın istəklisi olmaq da başqadır, gündəm müğənnisi olmaq da başqadır, efir müğənnisi olmaq da başqadır. Bir də var ki, doğrudan xalqın sevilən sənətkarı olmaq. Sənətkar sözünü bugün çox insan üçün işlədirlər. Amma məncə yaraşanlara onu qeyd eləmək lazımdır. Əziyyətini çəkib, addım və addım öz gücünə, bugünə kimi gəlib çıxan və keyfiyyəti ilə, səviyyəsi ilə seçilən insanlara və mahnıları ilə də o keyfiyyətindən heç bir şey ödəməyən insanlara sənətkar deməliyik. Günümüzün sənətkarı, xalqımızın artisti. Reklamlardan sonra davam edəcək. Yaşlar belə gözə baxır, gözlərində həyəcan, baxışında sevim.
sevgi bağışla. Sözülen yaşlar bile göze bakır, gözlerinde heyecan, bakışında hararet var. İcaze ver bir bakım, olum sana daha yakın. İcaze ver bir bakım, bakmak günah değil ahı. Kibriklerden süzülen yaşlar bile göze bakır, gözlerinde bakışında sevgi var, gözlerinde heyecan, bakışında hararet var. İcaze ver bir bakım, olum sana daha yakın. İcaze ver bir bakım, sağ olsun. Bakmaz günah değil ahı. Kipriklerden süzülen yaşlar bile güzel ahır. Bakışımda heyecan, bakışımda hararet var. Nece güzel sözler. Emin Şahin. Emin Şahin. Emin Şahin. Ürəyinizə sağlık. Dostum. Çok güzeldir. Yaraşır lirik mahnılar. Pislemeye bir şey aktarım adamı. Neyse pis bir şey deyim. Gelmir ağlıma. Ne var da bir de. Ne diyeyim? Bir kurtum içti çay içim. Ha ne diyeyim? Mənfi bir tərəf deyin deyim. Deyin. Demə da, hə, belə yandırıb, redaktorumuzu belə yandırıb yaxmaq olmaz ürəkləri. Vay. Hə, ata olandan sonra da başqa bir xarizma gəlib adama. Başqa cür olub. Sizcə, şəhərdə gəzən bizim izləyicilərimizdən, vətəndaşlarımızdan soruşsaq ki, şov biznesdə, yəni bəylərdən, şov biznesdən tanınmışlardan hansı xanımı 8 Mart münasibəti ilə təbrik etmək istəyərsiniz? Sizcə kimi istəyərlər? Hansı xanım necə? Şəhərdə gəzən. Misal üçün, Zamiq bugün tanınmayan bir insandır. Zamiqdən soruşsalar ki, 8 Martda hansı xanımı təbrik eləmək istəyərsiniz məşhurlardan? Məşhurlarda bu çətin sualdır. Çətin sual. İndi gör onlar üçün necə çətindir. Zeynəb Xanlarovam. Bu kamera bu da siz. Təbrik eləyim. Çox sağ olun. Təbrik edirəm. Qanlar qar istəyən kimi ay gözəl. Bağlar var istəyən kimi ay gözəl. Dəstənar istəyən kimi ay gözəl. Yaman könlümə düşmüsən düşmə. Röya xanımı təbrik eləyirəm. Arzu eləyirəm ki, can sağlıq olsun. Bu illəri xoşbaxt olsun. Bayramını təbrik eləyirəm. Sizinlə bir yerdə, hamımız sizin şirkəti ilə bir yerdə, bütün qadınları təbrik eləyirəm. Çox sağ ol. Qalandığı artıq xanamlarla da təbrik eləyirəm. Amma röyəmi hasıl demək. Sən işıqsan mən zülmətəm, üzürəm sənsiz zülmətəm. Bu həyatda çarə yoxdur sənsizliyə və ölmətəm. Aygün xanım, mən sizi 8 Mart münasibəti ilə ürəkdən təbrik edirəm. Sizi çox istəyirik, sevirik bir xalq artisti olaraq. Analar deyib məsəl, məni bəyənməsən. Sağ salamat, sağ salamat, sağ salamat, sağ salamat. Brilliant xanım, sizi təbrik edirəm. Sizə bu Beynəlxalq Qadınlar günündə can sağlığı arzulayıram. Uzun ömür, yeni nailiyyətlər sənətinizdə və biz sizi sevirik. Zümrüt xanımı təbrik eləmək istəyərdim. Rüyanı. Təbrik edəm 8 Mart. Can sağlığı uzun ömür əzirəm. Başqa nə? Nə arzulur? Özəl bir təbrik ola bilər. İstədiyi arzu həmzə yek olsun. Necə deyirlər? İstədiyi arzular reallaşsın. Reallaşsın. Sana qədər ki ömrüm ədər, səni illərlə aramışam mən. Gördüyüm onu heç unutma.
Təbrik edirəm Zümrüt xanım. Gözəl aparıcı olduğunuza görə, Azərbaycan xanımlarının siması olduğuna görə təbrik edirəm. Təbrik edirəm Xuraman Şuşalını da. Allah ona ömür versin. O bizim qızlarımıza primerdir. Nümunədir. Hamısını oxuyanlara da, hamısına da. Döyüşə, döyüşə, vuruşa, vuruşa, qayıdıram sənə Şuşam. Tələsir ürəyim, səninlə boğuşa, qayıdıram sənə Şuşam. Lale Azərtacı. Bir də kameraya baxaraq Lale xanımı təbrik edir. Lale xanım, təbrik edirəm sənin bayramın. Zəhər xanım, 8 mart qadına bayram münasibəti ilə sizi təbrik edirəm. Nə arzu edirsiniz? İşlərində uğurlar. Bir-birimizdən düşdü uzaq, söndü bu hisslər, söndü ocaq. Əvvəlki kimi eyləm uşaq, biləsən. Elnarə xanımı təbrik edirəm. Hər zaman xoşbəxt olsun. Başqa heç nə deyə bilmərəm. Çünki ən mədəni mərfəti xanımımız efirdə olur. Eşqindən olmuş bəxtəvər könlüm əzizim. Sənə fəda olsun mənim ömrüm əzizim. Mətənət xanım, sizi təbrik edirəm. 8 mart münasibəti ilə. Neçə belə illərə çıxarsınız? Çox sizsiniz Mətənət xanım. Bəli, onu vurğuluyorum. İkinci Zeynəbdir. Min kimi mən də səni deli kimi qıskandırarım. Ay, nə gözəl, nə gözəl. Mən də bütün analarımızı təbrik edirəm. Elə başda öz anam olmaqla, Zamiqin anası olmaqla, öpürəm onun əllərindən. Var olun, mən də qoşuluram bütün xanımlarımızı, sevdiyimiz xanımları, bacılarımızı və mamalarımızı ürəyindən təbrik edirəm. Nə deyim, onlarsız bizim bir günümüz olmasın. Yaş neçə olur olsun, nə olur olsun, qaçırıq da biz. Yəni, anamızın yanına qaçırıq. Mamadan yoxdur ki. Çox şükür, Allah onları qorusun. Mamalardan yoxdur. Bizi doğrudan sevən insan məncə onlardır. Dünyada ən, deyirəm də, həmişə ki, təmənnasız sevgi valideyn sevgisidir. Heç bir təmənna yoxdur da orada. Yalnız saf sevgidir də o. Ata olandan sonra belə düşünməyə başladın, Zəmmək? Bəli, bəli. Bəli, baxıram ki, övladın o sevgisi var, papa sevgisi də. O da var, papa sevgisi də var. Yəni, övladın bilir də bugün. Ondan da böyük sevgi yoxdur da. İndi bilmirəm, 15 yaşından sonra bəlkə deyər ki, papa mənə maşını al, təmənnalı sevgi ilə gələr bu üzümdən, yox, bu bir üzümdən də öpər. Aha, yox, ata olsa almalıdır, ağacım. Amma indi baxıram ki, yox, mən oğlum da elə, mən oxşuyum. Öz valideynlərini sevəndir. Hiss edirmi ki, atası ulduzdur? Yoxsa hələ hiss eləmdir onu, hə? Bir gün, o yeni il günü baxçada yeni il tədbirindədir. Orada oynuyor, Şaxta babaya yaxınlaşır, görüntülü mənə yığıb. Şaxta babaya yaxınlaşır ki, Zamiq, bağız, papa demir, hə, Zamiq deyir. Zamiq, bax, Şaxta baba, Şaxta baba da baxır idi. Zamiq, bəllim, salam, elə, budur belə, Zamiq, sənə tanıdı ki, bəllim. Tərtəmiz, saf, ay ilahi, Allah qorusun onu, Allah saxlasın. Sağ ol, Allah sənə balab saxlasın. Hamının acığı gələn dənə sual var. Bacıdan, qardaşdan. Qismət də, qismət. Onda. Biz 2024-cü ilə hamıya, bütün ifaçılarımıza, səhnədə olan hər kəsə ən birinci uğur arzulayaraq başladıq. Qalan şeylər ki var, nə bilim, dostluğa dəyər verməyənlər, səhnəyə dəyər verməyənlər, musiqiyə dəyər verməyənlər. Yəni, hər bir şeyi həyatımızda, mən düşünürəm ki, bizim artıq elə bir yaşımızdır ki, hər şeyi küləyi kimi hiss edirik, yəni. Küləydir, əsir, keçir, o küləyində yeli bizi vurur, arada mey xoş edir, arada bir xoş edir. Bayaq dediyim ki, arxadakı yox, öndəki insanlara baxmaq lazım, öndəkilərə baxmaq lazım. Mən də, Zamiq, sənin küləy olub yolunu kəsərəm. Küləy olub əsərəm.
Yani hadi yadıma salırım. Külək onu bəsərəm. Yolunu kəsərəm. Yolunu kəsərəm. Rəqs edib tellərində. Öpmə. Öpərəm. Yanaqlarımdan. Məsələn. Ən sevdiyim mahnı. Elə hamımızın. Məncə bu ilə əhval-ruhiyyə olaraq damğasını vuran, imzasını atan bir ifa. Zamiq Hüseynovun ifasında. Külə yolu bəsərəm, yolunu kəsərəm. Rəqs edib tellərində öpərəm yanağından məsələn. Sarılaram olmaz xəbəri, çox darıxmışam bunu bil. Ehtiyacım varsa, axı bunu necə edim ifadə. Sarılaram olmaz xəbəri. Sarılarım olmaz haberi, çok darıkmışam bunu bil. Ehtiyacım var sana, ahı bunu neceydim ifade. Sarılarım olmaz haberi, çok darıkmışam bunu bil. Ehtiyacım var sana, ahı bunu neceydim ifade. Adənin adını eşidəndə mən ilk dəfə, nə yalan deyim, çünki sevdiyim insanların, ümumiyyətlə, belə bir şey deyim də, heç ünsiyyətin belə olmayan ifaçılar var ki, hərdən elə qəşək mahnılar oxuyurlar. Yəni, çox istedadımız var da, yəni bunu etiraf etməliyik. Çox istedadlarımız var. Götürəm, hamısını paylaşıram. Çox xoşuma gəlir, yaxşı da oxuyur, niyə də paylaşmıyım? Əlbəttə ki. Hətta baxıram, məsəl üçün, Zamiqlə bir-birimizi izləmirik İnstagramda, amma girirəm, həmişə baxıram, sevdiyim insanı da görürüm. Daha xeyrə. Nəysə, o başqa bir mövzudur, heç o mövzulara girməyək. Görürəm ki, ifadə paylaşılıb, hələ mahnıya qulaq asmıram. Götürüm, onu paylaşıram. Deyirəm, yəqin yenə lirika, romantika, nəsə bir şey. Yeganə mahnıdır ki, məni yanıltdı. Çox yanıltdı. Adı çox romantikdir, ifadə. Dedim, yəqin sevgisini ifadə edir. Çox anidən yaranan doğrudan da maraqlı bir mahnı idi. Bu mahnını biz başqa bir mahnı yerinə götürdük. O da bir başqa mövzudur. Lirik mahnıydı. Yo, yo. Ritmik mahnıydı. O da oynaq mahnıydı. Yəni, çox keyif açan bir mahnıydı. Mən bu qaydə danış. İstəyirsiniz, o mövzuda biraz danışım. Danış, mahnılardan da danış. Danışım, yaxşı mənada danışıram. Çünki bu sənətkar o qədər böyük hörmətim var ki. O qədər onu sevirəm ki. Kimdir ki? O qədər onu dəyər verirəm ki, onun ifasına. Onun yanında böyüdüm, onun yanında musiqlərlə böyüdüm. Brilliant xanımla bağlıdır. Ay, canım Brilliant xanım. Deməli, bu ifadənin yaranmasını danışım da sizə də hər şeydə bir qismət var da, xeyri var. Belə bir məsələ var, belə deyirlər və mən hər dəfə onu şahidə oluram ki, bir işim, bir iş nəyisə alınmırsa, hər dəfə yaxşılığın fikirləşirəm ki, burada deməli yaxşılığı var. Demək ki, belə olmalı. Deməli, bir mahnı var idi, mənə göndərirlər uşaqlar. Bunu yazan oğlan, belə Yapon deyirlər el arasında, adı Zamiqdir. Bunu yazan, ifadəni yazan oğlanın adı Zamiqdir. Bir mahnı göndərirlər mənə, mən mahnını alıram, mahnının pulunu verirəm və onu göndərirəm aranjmanı.
mahnı aranjman olur. Hər gün baxıram, video yığırlar, baxıram, uşaqlar çalırlar, gitarist. Mahnı hazırdır. 2 gündən sonra oxumalıyıq. İdmanda uzanmışam, idman edib uzanmışam. Bir də gördüm ki, Fuad mənə deyir ki, sən Fuad köməkçi zəng vurub, deyir ki, izləmişsən, o mahnını dəqiq almışsın, düdüm necə almışsan, hamıya bu artıq aranjmanı da pulu vermişik. Deyir ki, Brilliant xanım bu mahnını radioda oxuyur. Allah nə danışırsan, necə oxuyur? Dedi, valla oxuyur. Necə yığdım bu, mən bu Yapon bunlara, yəni yaxşı sözlər deməyən adı. Dedim ki, ayıbdır, yəki oğlansız, bəs Brilliant xanıma vermişsiniz, sən niyə görə iki dəfə mahnını satırsınız, iki dəfə pul? Bunlar qayıdır, nə danışırsınız, bizim xəbərimiz yoxdur. Bunu Brilliant xanıma göndərirlər. Bəyənir o da. O, yox, üstündən zaman keçir. Bunlar baxırlar ki, xəbər çıxmayıb. Götürürlər, mənə də göndərirlər. Sən deyəm, o ərəfədə də Brilliant xanım bunları deməmiş. Artıq bu mahnının üzərində işləyir, oxuyur bizim studiyada. Əla, okey, bəs yox, biz sizə mahnını satmışıq. Biz bunu mediaya çıxardaq, xayiş edin, ama nə danışırsan sən? Nə mediaya çıxardaq? Onu elə bir sənətkar oxuyub ki, yani, o mənim hansısa mahnımı da belə götürüb, oxusa mən heç onun səsimi çıxartmadım. Başqa da oxusaydım, mən özüm mediaya çıxardardım. Dedim ki, bu məsələn bir altından bir də üstündən daşı qoyduq, bağlandıq. Bu mahnı mənim mahnım deyil. Bu mahnı Brilliant xanımın mahnısıdır. Səhv olub, yenə onda deyil, sizdədir səhv. Deməli, gözləməliydiniz filan. Ora-bura dedim ki, artıq bu mahnı Brilliant xanımın mahnısıdır. Biz bunu sildik, aranjmanın da pullarını aldım mı geri? İmkan olsa qaytarın filan ora-bura mahnını da. Yəni artıq bu mahnı Brilliant xanımın mahnısıdır. Deməyəcəm hansı mahnıdır. Yəni oxudu, yəni nəyə gətirirəm? Mən araşdırıb nəyə gətirirəm? Orada mən dedim ki, bunu elə bir sənətkar ifa edib ki, və elə bir sənətkar mövzudur ki, elə, yəni çıxıb mən nə danışdım, mən efirdə danışdım, efirdə. Onlar dedi ki, mediada yazaq, dedim, qətiyyən belə bir şey ola bilməz. Onda mən çıxıb sizin haqqınızda nəsə artıq nəsə deyə bilərəm. Yəni o, bu mövzu bağlandı, o sənətkardır. O nə inirsə, ən düzünü o eləyir. Və bunun yerinə göndərirlər 2 gün sonra mənə ifadəni. Ay, nə yaxşı göndəriblər. Yox, ifadəni, Samik, sən Allah bağışlayın, bəs indi daha yoluna qoyaq, nə çərsə eləyək, biz onun əvəzinə sizə başqa mahnı verir. Göndərdilər bu mahnını. Hə? Pulsuz göndərdilər. Yox da, yəni o mahnının əvəzində də, əvəzində, artıq pullarını ödəmişdim axı. Hə? Bu mahnını göndərdilər. Ay, nə yaxşı olub ama, təşəkkür edirəm mən Brilliant xanıma. Və belə bir mövzu çıxır, ifadə, biz onu bir həftəyə onları düzəldirlər, sonra Samirlə mən studiyada onları düzəldirik, yeni turbalar yazdırırıq, yəni ona bura. Mahnı çıxır, mahnı belə sevilir. Yəni, hər şeydə bir qismət, bir xeyir var. Və elə ifadə də əslində, bəlkə də başqası oxusaydı, ifadə heç bu boyda tutmazdı yəni. İfadəni də Zamiq oxuyub ki, biz onu sevə-sevə dinləyirik, hətta sizə bir sir açım. Bütün bu ad günlərində, məclislərdə harada oluruqsa, mən, həmkarlarım, digər müğənnilər filan, bu mahnının əvvəli başlayan kimi bir də görəm, hamımız ortadayıq. Hətta mənim paylaşımlarımda da qeyd eləmişdim ki, deyəsə 100-cü videomuzdur. Sən Afaqdır. Afışıb ötürəm buradan Afaqdır. Sonra bir çox dostlar var ki bu mahnı sevir. Aysel'dir, Aysel sevir bu mahnını. Aysel Əlizadə, buradan ötürəm onu da. Yansı ki, o tədbirlərdə olanda ilk bunları görürəm də qabağımda ki, bunlar çıxdılar. Samikin də qəşək gülüşü var o anda. Üzdüm, mənə çəkmirlər, özlərində çəkirlər oynaya. Xeyr, mən arxa planda həmişə səni çəkirəm. Arxa planda. Reklamlardan sonra qayıdıraq. Reklamlardan sonra davam edirik və çox təəssüf ki, sonuncu hissəmizdir. 1 saat yarım gəldi, keçdi. Vay, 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 vay. Doğrudan da doymadım. Hələ danışılacaq yaxşı mənada, sevgidən sözlər var idi. Bir daha cümrüt, mən səni təbrik edirəm. Sənin simanda bütün ARB-də çalışan xanımları təbrik edirəm. Təşəkkür edirəm. Və ARB vasitəsilə bizi izləyən və izləməyən bütün xanımlarımızı ürəkdən təbrik edirəm. Siz bizim bir günümüz olmasın. Və sonunda bir mahnı ifa eləmək istəyərdim. Mahnı adlanır Səni Gözləyirəm. Deməli, son artıq, demək olar ki, 2 həftədir bu mahnı işığızı görüb və böyük sevgi qazandı. Mərhum şairimiz İsa Mansurova aiddir sözləri və musiqisi dahi bəstəkarımız
Faik Suçettin Oba etdi və aranjman edib, Samir Şirinov. Hər zaman bu mahnı 90-cı illərdə Qarabağda nakam qalmış sevgilərdən bəhs edir. Arzu edirəm ki, heç bir sevgi nakam qalmasın. Bütöv sevgidən ifa eləyəmişim. Amin. Səni gözləyirəm. Amin. Səni gözləyirəm. Biz də bugün necə bu konsert havasına doymadıq. Ən çox konsert verən ifaçılarımızdan biridir Zamiq Hüseynov. İnşallah ki, bu ildə o konsertlərin sayı hesabı, yəni o qədər çox olsun ki, yəni bilinməsin. Biz də onun həmişə yanında olaq. Təşəkkür edirəm. Masarat Butikə minnətdarlığımı bildirirəm. Var olun, təşəkkür edirəm. Tanış olmağımızı sizinlə çox şadam. Güllərimiz Akçiçəyindən Akçiçəyimə hər kəsə minnətdarlığımı bildirirəm. 149 xanımlar xətti dekorumuza görə sizə təşəkkür edirəm. ZH ansamblı sizə təşəkkür edirəm. Gözəllərim, sizi təbrik edirəm ürəkdən. Bütün izləyicilərimizə, bütün xanımlara var olun. Nə yaxşı ki, xanımlar var. Valla, bəlkə də bu gözəllikləri elə yaradan xanımlardır. Və İdə adından da biz xanımlardan Zamiqə bir balaca, belə kiçik bir hədiyəmiz var. Zamiq, təşəkkür edirəm, əzizim. Bəylər üçündür bu. Bəli, bəli, xüsusi olaraq. Təşəkkür edirəm. Var ol, gəldiyin üçün də təşəkkürlər. Bütün xanımlar, bayramınız mübarək. Səni gözləyirəm. Sıldırım qayanın qaşında yenə Səni gözləyirəm, səni gözləyirəm Səni sevgilim İsa bu ağının başında yenə Səni gözləyirəm, səni gözləyirəm Səni sevgilim Səni gözləyirəm, səni gözləyirəm Səni sevgilim Yenə o sədalar, yenə o çıxırlar Yenə o yerlər Keçib hay haraylı, köçüb hay haraylı Gör necə illər Yenə o çiçəklər, yenə o çəmənlər Yenə o günlər Səni gözləyirəm, səni gözləyirəm Səni sevgilim Sıldırım qayanı, sıldırım qayanı Qaşımda yenə Səni gözləyirəm, səni gözləyirəm Səni sevgilim İsa bulanının, İsa bulanının Başında yenə Səni gözləyirəm, səni gözləyirəm Səni sevgilim Seni gözləyirəm, səni gözləyirəm, səni sevgilim.